Hər vaxtınız xeyir olsun. Bugün ciyərlə çox dadlı, ləzzətli yemək resepti bölüşürəm. Bu yemək üçün ağ ciyər, qara ciyər, ürək və 200 qram quyruqdan istifadə etmişəm. Bunları öncədən gözəl yumuşam. Öncəliklə quyruğu nazildib xırda doğrayıram. Ciyarın üzerindeki nazik kabuğunu soyuram. Nazik dilimlere kesip xırda doğrayıram. Doğradıktan sonra bir qaba yığıram. Daha sonra ağ ciyarı və ürəyi qazana əlavə edirəm. Üzərinə çıxacaq qədər su əlavə edib ocağın üzərinə yerləşdirib qoyuram qaynara düşsün. Qaynara düşdükdən sonra üzərinə çıxan kəfi təmizləyirəm. Kəfini gözəl təmizlədikdən sonra qapaqla ağzını örtüb yumuşalana qədər bişirirəm. Çox gözəl bişdi artıq. Üzərinə qara ciyəri əlavə edirəm. Qarışdırıb qoyuram qaynara düşsün. Baxın, qaynara düşən kimi sudan alıram. Qaraciyəri bir dəfə qaynatmaq lazımdır ki, qanı təmizlənsin. Daha sonra 2 ədəd soğanı yarım halqa şəkilində nazik doğrayıram. 3 ədəd böyük boy kartofu da nazildib xırda doğrayıram. Tavaya quyruğu əlavə edirəm. Quyruğu gözəl qızardıram. Quyruğun yarıya qədər yağı çıxıb, çox yandırmıram. Bu qədər qovurduqdan sonra yetərlidir. Üzərinə öncədən bişirdiyim ciyəri əlavə edirəm, soğanı. Bunları qarışdıraraq gözəl qızardıram. Ciyəri soğanla gözəl qızartdım. Üzərinə kartofu əlavə edirəm. Kartofu üzərinə düzləşdirirəm, qarışdırmıram.
Qapaqlı ağzını örtüb vam odda kartof yumuşalana qədər bişirirəm. Kartof bişənə qədər 10 dəqiqənin içində hazır olacaq yumşaq fətirlər hazırlayıram. 5 stəkan onun üzərinə 1 çay qaşığı duz, 1 çay qaşığı sodanın üzərinə 2 xörək qaşığı sirkə əlavə edib qarışdırıb onu əlavə edirəm. Üzərinə 1 stəkan qatıb və soyuq su əlavə edərək xəmir hazırlayıram. Xəmiri gözəl yoğurduqdan sonra masanın üzərinə unlayıb masanın üzərinə yerləşdirirəm. Bu xəmiri 10 ədəd kündəyə ayırıram. Kündənin üzərini paketlə örtürəm qurumasın və başlayıram unlayaraq bişirəcəyim tavanın ölçüsündə açıram. Hər tərəfini bişirirəm. Daha sonra bir ədəd soğanı yarım halqa şəklində doğrayıram. 5 sap kişnişi də xırda doğrayıram. Üzərinə sumaq əlavə edib bunları qarışdırıram. Yeməyin kartofu da yumşaq bişdi. Üzərinə duz, yarım çay qaşığı sarı kök əlavə edib qarışdırıram. Qarışdırdıqdan sonra yemək artıq hazırdır. Ocaqdan alıram. Hazır olduqdan sonra servis edirəm. Bu fətirlərlə də çox ləzzətli olur. Bəs siz necə hazırlayırsınız? Fikirlərinizi bölüşsəniz çox məmnun olaram. Yeni videolarda görüşənə dək sağ olun.